Yamazdan hoş gördük, necəsiz? Çox sağ ol, çox sağ ol. Bax, malaq çox gözəl oxudu, həqiqətən. Sağ ol, baş ilədirəm, Allah köməyim olsun. Malaq çox gözəl oxudu. Sağ ol, qada, sağ ol, dana. İstəyirəm, malaq, öz repertuarını. Ya alçalı yoxdur, ya burada. Uşaqlar da. Mən də bir pəmbər eləm, inşallah. Başıma çəkib içində səni unutmadan ötür. Qabıq verin dəyişinə səni həqiqətin özüsən, ya xəyamısan, yuxusan, öz özümlə döyüşlə, səni unutmadan üzrün, qalxıq verin dəyişlə, səni Əhsən. Eşq olsun, canlıdır.